İlk öncə gedəlim ki, siz yaxşam söhbət tapmısınızsınız. Nəyə görə? Çünki mən danışmağı sevirəm. Çörək ağacımı danışmaqdır. <laughs> PR Azərbaycanda hansı universitetdə tədris edilir? Bu ixtisas dırmı? Bakalavr var, magistri var, yoxsa burada yoxdur, xaricdədir? Necə başlayaq? Dəvəsə ölmüş ərəb gününə qalıram bu sağ ol həm şey eşidəndə. Bax, hardan başlasın bir gənc? Və bu PR sahəsində karyera nərdivanlarını necə pillə-pillə qalxsın? PR mütəxəssisi odur məktəb deyil ki, mən bu günləri oxudum bunu, bu dərsə aldım, sertifikat əlimdədir. Hə -hə. Mən artıq sertifikatı hə. gördüm, LinkedIn-i açanda necə görürüyü ətrafımızdakı insanlarda təəssürat. Hə -hə. Hər vaxtınız xeyr olsun əziz dostlar. Şəxsi inkişaf laboratoriyası layihəsinin növbəti buraxılışındayıq. Mən bu günləri elə bir qonağı dəvət etmişəm ki, əminəm ki, hər birinizi maraqlandıracaq bir mövzu olacaq. Tez-tez mənə istər canlı yayımlarda, istərsə də premium kitab xülasələrində olan klub üzvləri sual verirlər ki, Orxan müəllim hansı sahəni oxuyaq? hansı sahə bizə perspektiv vəd edir? Neyin arxasına gedək? Təbii ki, bu suala cavab vermək heç işte də asan deyil. Nəzərə alsaq ki, indi müasir Azərbaycanda hələ bu, bu yeni sahələr yavaş-yavaş inkişaf edir və bizdə bir ənənəvi bir metod var ki, əsasən indiki tələbələr keçmişdə olan hansı sahələrdə dəbdə və ə karlı idisə onun arxasında getməyi sevirlər, misal üçün neft, qaz sektoru və s. Lakin biz böyük ölkədə gələcəyə baxmadıq. Ona görə də mən bu barədəmişə danışanda özüm də çox fikirləşirəm ki, görəsən hansı sahəni yoldaşları deyim, ki, həm maraqlı olsun, həm də bu gələcəyəsinə onlar çox böyük bir perspektiv ədrasın. Bir sahəni tapmışam artıq. Bu sahənin adı PR adlanır, Public Relations, yəni ictimaiyyətlə əlaqələr. E, və bu günkü qonağım da PR mütəxəssis, PR təlimçisi və həmçində Profit Akademiyadə PR təlimçisi və PR müdürü üzrə çalışan Ayda Ramiz. Ayda xanım, xoş gəldiniz. Xoş gəldiniz, Oxan bəy. Təşəkkür edirəm ki, bu günləri siz bu proqramı dəvət etdiniz və bu gün sizinlə həmsöhbət olacağıq. Minnətdaram sizə ilk öncə mənim təklifimi qəbul etdiyinizə görə. Mənim günəstə çoxlu səhvlər var, çünki bu çəkiliş yalnız yoldaşlarçı dilir mənim <laughs> özüm çıxdı. Çünki PR sahəsi, bizə həmişə Azərbaycan marketinq çox məşhur bir sahədir artıq. Marketinq, SMM, reklam və sairə vəsait. PR mən sizinlə danışandan sonra əmin oldum ki, orada bir xüsusi bir çəkiyə və rola malikdir. İlk öncə sağ olun bu olacaqdı. Nədir bu PR? Və bunu da kimlər məşğul olur? İlk öncə deyəliyim ki, siz yaxşı həmsöhbət tapmısınızsınız. Səbəb nəyə görə? Çünki mən danışmağı sevirəm. Çörək ağacımı danışmaqdır. <laughs> Daha sonra <laughs> elə PR-ın elə özündə də ən önəmli şey ünsiyyətdir, danışmaqdır, kommunikasiyadır. Hə. PR əslində ə, hər insanın müəyyən öz işlədiyi sahəsinə görə müəyyən yanaşma tərzləri var. Öz özünə uyğun təqdimatları var. PR mənə çox doğma bir sahədir. Həm çətin bir sahədir, həm çox yaxşı bir sahədir. Mən bunu loru dildə desək, şirin dil nən təqdimat edərdim. Biri yeah, var ki, yeah. deyirik filansu, biri var deyirik ki, əsrarəngiz təbiətin ayaq dəyməmiş dağlarından bu günün bu bugü küfrəmizə gəlib çıxan bu flanso. Amma bu su siz alanda da, bu suyu sizin ə, hər hansı bir satışı olanda da belə busa bir suya bir etibarınız olmalıdı, etimadınız olmalıdı. PR mütəxəssis etibar, etimad bir körpüsü rolunu oynayır. Hansı ki məhsulu satanla məhsulu alan arasında bir körpü qurur. Əla. Və eyni zamanda mən PR mü mütəxəssisi deyərdim ki Yə, Kömükəsim mühəndisidir. Hansı ki, necə sözümün başlanğıcında sizə bildirdim ki, danışmağı sevirəm, Lə. ünsiyyəti sevirəm. Kommunikasiya, ünsiyyət PR-da önəmlidir. Sən Müəyyən o komplekslərindən danışmağı sevməməkdən, qorxmama komplekslərindən aşmalısan. Davamlı ünsiyyətli olmalısan, davamlı araşdırmalısan. Ümumiyyətlə PR mütəxəssisi insan psixologiyasını da yaxşı bilməlidir. Mən demirəm ki psixoloq olmalısan. Mən demirəm ki bütün gün sən psixologiyanı araşdırmalısan, hər şey buna yönlənməlisin. Amma müəyyən bacarıqların, müəyyən biliklər, müəyyən nəzəri biliklər sənin əlində olmalıdır ki, sən O insanlarla necə danışmağı öyrənəsən, insanın nə bə istədiyini, insanın bu gün nə alacağını, nəyi təklif edəcəyini və qarşılığında hansı sənə geri dönüş edəcəyini yaxşı şəkildə bə bilməlisən. Viar dəyərdim ki, həm çətin sahədə, ona görə çətindir ki, sən davamlı araşdırmalısan, öyrənməlisən, mütaliə etməlisən, yeni trendləri qazanmalısan, yeni trendlərdən xəbərin olmalıdır. Eyni zamanda da maraqlı sahədir ki, sən rəngarənglik içindəsən. Sən həmişə araşdırma içindəsənsən, həmişə nə isə axtarırsan, insanlara təqdim edirsən, kreativli bəli, olmalısan, bəli. yaradıcılığı göstərməlisən. İnsanlar sənin nəyi necə bir şəkildə təqdim etməyindən onu Ə çox şey aslıda. Onu ala da bilər, almay da bilər. Ona görə ə, bir məhsulun, bir şirkətin, ə, bir təşkilatın, bir qurumun mütləq şəkildə PR-a ehtiyacı var. var. Amma bugünkü Hı -hı. dünyamızda Hı -hı. nəinki bu şirkətin, təşkilatın, eyni zamanda insanların İnsanlar. da, Şəxsi piyarına, şəxsin, şəxsin brendinqinə, onun PR-a da mütləq şəkildə ehtiyacı var. Ayıq bu barədə danışacağıq. Çoxlu suallarım olacaq sizə. Hə, <coughs> Hətta mən de yoldaşlara dedim ki, bu buraxılışımız bir qədər uzun olacaq digərlərindən çünki həqiqətən də hamımızın ehtiyacı olduğu bir sahədir. E, Sualın olacaq ki, baxın yoldaşlar ən birinci bu soruşacaqlar ki, bu PR Azərbaycanda hansı universitetdə tədris edilir? Bu ixtisasdır mı? Bakalavr var, magistri var, yoxsa burada yoxdur, xaricdədir? Necə başlayaq? Bax buna necə cavab verərdiniz? Aha. Ə, əslində bu mənim yaralı yerlərimdən biri olan məsələdir. Dəvəssə ölmüş Hərəb gününə qalıram bu sal <laughs> həmişə eşidəndə və tez-tez mənə bu suallar hər yerdə verilir. Hansı ki, bizim ölkədə bunun bakalavr, magistr proqramı yoxdur. Yəni, Doktoranturası. Mehllərdə heç bir şəkildə tədris olunmur ki, kommunikasiya kommunikasiya komünik, ya yəni, nəsə belə bir bir şey var, kommunikasiya ilə bağlı nəsə bir şey var ADA Universitetində, amma ki, ictimai ilə əlaqələr betanatam ixtisası Azərbaycanla belə əsasdır bu xəstəliklər. Və bugünkü gündə yoxdur. Hansı ki çox vacibdir hər bir kurum, şirkət Bilmağı üçün və, və və özünüz də iş elanlarını axtarsanız görərsiz ki, PR mütəxəssisinə hamının ehtiyacı var. Həm PR mütəxəssis arayışındadır, axtarışındadır, amma yoxdur. Mən hələ çox uzağa getmirəm. Avropadan, Amerikadan, ya başqa ölkələrdən hələ danışmaq istəmirəm. Çünki bilirik ki, bu ölkələrdə artıq bu inkişaf eləyir, bu ölkələrdə öz müəyyən rolunu o aparır. Bu gün mən Türkiyədən danışım ki, qonşu Türkiyədə hətta məktəblərdə belə ictimaiyyətlə əlaqələr dərsi tədris olunur. Hı -hı. Mənim öz qrup yoldaşım var idi. Mən magistraturanı Türkiyədə al təhsilini almışam və mənim bir qrup yoldaşım var, hansı ki, o, universitetdə dərs seçməklə yanaşı, liseydə dərs deyir, İctimaiyyət münasibətləri və Tanıtım ixtisasında. Mən özümə vəsait qalıram ki, biz də deyirəm bunun yoxdur, bakalavr belə yoxdur. Siz bunu deyirsiniz, mütləq şəkildə lazımdır. Nəyə görə? Çünki İctimaiyyət münasibətləri bütün fənlərlə əlaqəlidir. Bu günləri biz ə, hər hansı HR-da da bunu göstərə bilərik, fəlsəfədə də, tarixdə də, bəli, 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 bəli. istənilən bir sahədə biz onun ictimaiyyətlə əlaqələr rolundan danışa bilərik. Ona görə də o, hətta məktəbdən, məktəbdən belə tədris olunmalıdır. Mən çox istəyərdim ki, bu gün bizim ölkədə bu fən tədris olunsun. Hansı ki, bu sahənin mütəxəssisləri başqa sahələrdən gəlib müəyyən bir təcrübələr əldə edərək bu sahədə deyil də, elə bu sahənin öz tədrisini alıb bu sahədə çalışanlar olsun. Bunu təbii ki, istirəm və bu istiqamətdə də çalışıram ki, müəyyən seminarlarda, müəyyən təhsil lərdə müxtəlif sosial layihələrdə iştirak edirəm və gəncləri sövq edirəm ki, bu sahəyə gəlsinlər. Bu həqiqətən maraqlı sahədir və bu sahə yeni bir sahədir, yeni, yeni bir ixtisasdır ki, bəli. Bu, sahəsi gələcəyin sahəsidir. Hansı ki, bu ənənəvi PR ənənəvi ictimaiyyətlə əlaqələr öz yerini rəqəmsal ictimaiyyətlə əlaqələrə verəcək və bu 50 il sonra da aktiv olacaq. Bəli, bəli. Bu barədə danışacağıq işin rəqəmsal tərəfindən, amma ona gəlməmişdən öncə bir belə bir konkretləşdirsək, sanki bir tələbə bizə sual verir ki, Ayda xanım, mən PR menecer olmaq istəyirəm və PR sahəsində işləmək istəyirəm. Bu mənə nə istənilirəcəyim, məşğuliyyət demiş deyəcəm. Yəqin ki, mən şəxsə bir, bir PR-nım aparacağam, ya bu iş yeridirmi, nədir? Yəni konkret nə ilə məşğul olacaq bu insan? Ühü. Ümumiyyətlə ictimaiyyətlə əlaqələr ə ictimaiyyətlə əlaqələr üçün bugünkü dünyamızda universitet bitirməyə də ehtiyac yoxdur. Yəni artıq Aha. biz bilirik ki, bir çox ixtisaslar, yeni ixtisaslar üçün universitet bitirməyə ehtiyac e, yoxdur. Məsələn, HR kimi. Bizim e, bulara magistri var, amma bakalavri yoxdur. Bakalavri yoxdur. A, Azərbaycanda oların bakalavri yoxdur. Am bunu müəyyən bir kurs keçməklə, keç, keçməklə, uh -huh. eyni zamanda öz zəhrində inkişaf etməklə, uh -huh. özünü mütəali etməklə, oxumaqla bəli, bəli, bu bəli, bəli. ixtisası sən yiyələnə bilərsən. Yəni bu ümumiyyətlə PR sahəsində olmaq üçün sənin özü dən çox şey asıldım. Sən öz üzərində çox işləməyindən çox şey asıldım. Birinci öz PR-ını aparmağı sən necə deyirlər? Yaxşı. Birinci mənim həmişə deyirəm ki, özünü düzgün şəkildə PR-ına apara bilmirsənsə, sən onda vaxtın PR-ı. Hansı məhsulu necə təqdim edəcəksən? Nə başqasının PR-ını apara bilməyəcəksən. Nə də məhsulun PR-ını qapara bilməyəcəksən. Özünün imicini düzgün şəkildə formalaşdırmadan başqa bir insanın və ya da başqa bir şirkətin imicini necə bir şəkildə um, düzgün bir şəkildə formalaşdıracaqsan? Durur. Elə ona görə də bu sahədə olmaq, bu sahəyə gəncləri mən çox istəyirəm ki, sövgələr meşran ki bu sahəyə gəlsinlər, bu sahədə işləsinlər. Bu e, siz istəsəniz şirkətin də bir e, PR mütəxəssisi ola bilərsiz, bir məhsulu da tanıda bilərsiniz, onu da insanlara təqdim edə bilərsiniz. Yox, əgər bu sahəsini istəmirsinizsə, insanlarla işləmək, bu günləri daha çox insanların PR-nə aparılması, onların düzgün şəkildə tanıtımı daha gəlirli sahədir. Hmm, daha, yəni insanların ən çox sevdiyi nədir? Nə qədər çox gəlir əldə edə biləcək? Bunun nə qədər çox maddi tərəfi nədir? Hamının istən yaşa ə, ə, məqsədlərindən biri odur ki, daha yaxşı həyat yaşasın. Daha yaxşı həyat yaşasın, kimə görə? Daha bahalı həyat. Dərzi? kime göre onun üst çərçivələrində qurduğu həyat tərzidir. Amma yaxşı bir şəkildə maddiatının olmasını da düşünürsə, bir işdə mən nə qədər yaxşı qazanacağam? Bu günləri PR-ın e, PR sahəsində olmaqla, bunu özünü yaxşı şəkildə inkişaf etdirməklə ola bilər ki, ola bilər. Bəli, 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 sən bunu daha bəli. yaxşı bir gəlirə çevirə bilərsən. Çox bir gözəl məqam atxınız bu e, şəxsi brendinq barədə. Hmm. Mən bunu dəfələrlə canlı yayınlarımda, klub görüşlərində deyirəm ki, gəlin ətrafdakı Azərbaycanda bu dəqiqə komanda işi hələ istədiyimiz səviyyədə deyil biz daha çox e, fərdi sahədə daha çox uğur qazanmağa meylik. Məsələn bu idmanda da görə bilərsiz, biznesdə görə bilərsiz. Mən özüm də şəxsi təcrübəmdə bunu görürəm. E, i̇ndi bax bir fərdin, deyək ki, ilk öncə biz dedik axı özünün brend kimi təqdim eləməlidir ki, ondan sonra məsələn mən bu günlər bu verilişi yaşmışam. Bir növ özümü sübut etmişəm ki, bütün kütləyə. İndi artıq mənim çağırdığım qonaqlar da insanlar birinci mənim vasitəmlə dinləyirlər. Bax hardan başlasın bir gənc və bu PR sahəsində karyera nərdivanlarını necə pillə-pillə qalxsın? Sizin təlimlərimizə bu qatlısın. Bəlkə indi Azərbaycanda əsaslı bir yoxdur universitetdə. Yəni hardan ki, ik təlimləm başlasın? Yox, internetdə özün məxtarsın. Yoxsa necə müraciət eləsən yəni? Ə, əslində çox yaxşı sualdır. Hansı ki, bu bir çox adamlar tərəfindən mənim ünvanlanan suallardır ki, mən has ki, PR-la bağlı paylaşımlar edəndə, PR-la bağlı nələrsa danışanda bu suallar, bu sual mənim tez-tez verilən bir sualdır. Mab. Mən həmişə deyirəm ki, əgər sən PR mütəxəssis olmaq istəyirsənsə, özünü PR-da bir karyera nərdivanına qalxmaq istəyirsənsə, ilk Əvvəlcə sən burada öz məqsədini tapmalısan. Mən bir, məsələn, Ayda olaraq özümü PR-da harda görürəm? Necə bir şəkildə bunu irəlləltməliyəm? Hara qədər mənə lazımdır bu PR? Hardan sonra mən artıq bu sahədə olmaq istəmirəm və yaxud da ki bu sahəni ə, daha fərqli bir tərəflərə daşımaq istəyirəm. İlk növbədə sən özünü araşdırmağı yaxşı şəkildə bacarmalısan. Sən ə, özünün kreativliyini hər nə qədər yox, bilməlisən ki, sən nə qədər kreativ ola bilərsən, sən nə özünü bu kreativli içərisində görə bilərsə. Yəni bilikli olmaq şərt deyil də, yalnız burada işin kreativ, kreativ olmaq şərti yəni burada. Yəni şərt deməzdim, amma ki lazımi idi ki, sən o kreativ tərəflərini, işin kreativ tərəfləri olsun ki, bir özündə bu kreativli inkişaf etdirəsən. Amma kreativ olmaq o demək deyil ki, sən əzəldən kreativ ola bilərsən. Bu o deməkdir ki, bu sənin kökdən kreativliyin gəlsin. Sən yenə onu oxumaqla, yenə sən araşdırmaqla, təcrübələrlə bu səndə açılana Yəni biz bu günlər siz insanlara davamlı olaraq mütaliə eləyirsiz. İnsanlar sizdən nələr öyrənirlər? Bunu daha siz daha yaxşı Eyni. şəkildə bilirsiz ki, Eyni. heç olmayan bir şeyi belə mütaliə ilə, savadla hər hansı bir özün özünə inkişaf etdirməklə əldə edə bilərsən. Eyni. İşin yeni bu tərəfinə əsaslanırsan, öz özündə tapırsan məsələn. Və bu gün Azərbaycanda bunun ixtisası yoxdur. Amma bu o demək deyil ki, biz bundan kənarda qalmalıyıq. Bu günləri internetdə istənilən qədər resurslar var, istənilən qədər hər hansı bir proqramlar var, istənilən qədər kurslar var var və istənilən qədər çıxışlar var və istənilən qədər kitablar var ki, sən bu müəyyən biliklər burdan da ala bilərsən. Hı -hı. Və eyni zamanda mən və mənim kimi başqa təlimçilər də ola bilər ki, sən onların kurslarına qatılmaqla, hər hansı dərslərini almaq dərslərini almaqla da sən yenə o PR mütəxəssisliyə yiyələna e, bilərsən bu sahədə. Hı -hı. Amma PR mütəxəssis o demək deyil ki, mən bu günləri oxudum bunu, bu dərsə aldım, sertifikat əlimdədir. Mən artıq sertifikatı gördüm, LinkedIn-i açanda necə görürük ətrafımızdakı insan PR-da tədbir yerdə hə, bir, bir saatlıq proqramda iştiraf edə e, olurlar ed və ə, ə, iştirakçı sertifikatını <laughs> alıb paylaşırlar. Bu o deməkdir ki, yenə sən davam olaraq özlərində inkişaf etməlisən hmm. ki, bu trendi əldən buraxmayasan. Bu ipi əlindən buraxmalıdəsən. Hmm. Ona görə biz deyirik ki, PR-da davamlı inkişaf edən bir sahədir. Hmm. Davamlı da hər şeyi sən izləməlisən. Gözündən hmm. heç bir şey qaçmalı deyil. Hmm. Ayxan xan çox sağ olun. Bu, i̇ndi vaxtımız limit oldu. 1-ci hissə bitir yolursa isə biz ümid edirəm ki, daha maraqlı olacaq çünki 3 maraqlı sualım var. İnşallah, qaçırmayın, görüşərik. Hamı, bu PR, marketing, SMM bir-birindən qarışdırır. Mən necə misal üçün özüm Apple-ın saatını taxacaqam, -taxa fərqli brendin saatını öz səhifəmdə təbrik edə bilərəm. Yəni sabah inşallah görməzmi ki, axı sən bunu istifadə etmirəm. Hansı ki, marketing fikirləşir ki, mən bu məhsulu hansı qiymətə satım ki, insanlar alsın. PR fikirləşir ki, bu məhsulu mən hansı bir şəkildə insanlara təqdim çatdırım, hansı bir şəkildə təqdim edim. O A bir gül şirkəti yeni çıxmışdır Azərbaycan. Onunla müqavilə imzalanmışdı ki, sən hansı konsertdə olacaksansa, sən hansı bir verilişdə olacaksansa, ancaq bizim tərəfindən gəlmiş gülləri qəbul edəcəksən.